Salam müəllimlər. YouTube kanalımda Onlayn dərsin təşkili başlığı altında video var. Yəqin ki, həmin videonu izləmisiniz. Kim izləməyibsə, hal-hazırda mən danışdığım zaman sağda yuxarıda keçid olacaq. Həmin keçidləsiz həmin videonu izləyə bilərsiniz. Bugünkü mövzumuz nə olacaq? Bugünkü mövzumuz Onlayn dərs zamanı ortaya çıxan problemlər, problemləri nəzərdən keçirəcəyik və həmin problemləri necə aradan qaldırmaq lazımdır, o yolları sizinlə öyrənəcəyik. Bunun üçün mən komandaya daxil olaraq birbaşa zəng edəcəyəm. Bu gün biz sizinlə həm birbaşa zəng zamanı yarana biləcək problemləri aradan qaldırmağı və ya əvvəlcədən planlanmış dərs zamanı yaranıb biləcək problemləri aradan qaldırmaq yollarını öyrənəcəyik. Birbaşa zəng gedirəm. Və mən planlamıram. Bir keçdim. Mikrofonu bağlayıram, bir zəmanət olmasın və mən şagidləri bura dəvət edirəm. Mən bura 2 şagird dəvət edəcəm müəllimlər. Görürsüz, artıq 1 şagird də zəng gedir. Həmən şagirdin səhifəsinə daxil oluram. Belə qəbul elədim. Və video çəkdiyim üçün video kameranı və mikrofonu bağlayıram ki, bunlar video çəkilişə maneə olmasın. Keçirəm növbəti şagirdi dəvət edirəm növbəti şagirdimin adı Qızbəstədir. Onu da dəvət edirəm. Onun səhifəsinə daxil oluram. Və o da zəngi qəbul edir. Aha, artıq onlar dərslədilər. Mən öz səhifəmə daxil oluram və şagidlərin hər ikisi dərslədi və bu zaman gəlin görək şagidlər hansı ə belədir. Əməlləri, hansı əməliyyatları yerinə yetirə bilərlər. Bir şagidimin səhifəsinə keçirəm, Əmidə adında şagirddir. Gəlin görək Əmidə nə edə bilər. Əmidə deməli iştirakçılar olan hissədə sağ tərəfdən digər iştirakçıların qarşısında olan ayarları seçə bilər bu zaman açılan pəncərədə həmin şagird mikrofonunu bağlaya bilər, həmin mikrofon hazırda aktivdir, çünki şagirdin öz mikrofonunu bağlayıb və ya xod o şagirdi iştirakçı edə bilər və ya xod şagirdi səhifədən deməli dərsdən uzaqlaşdıra bilər deməli Həmid adında şagird, digər şagirddir. Eləcə də digər iştirakçılar üzərində bu əməliyyatları apara bilər. Və yaxud müəllimin qarşısına keçsəm, görürsüz ki, müəllimin də mikrofonunu bağlayırlar. Hal-hazırda müəllim bağlayıb deyə o aktiv deyil. Və görən səhifədə nə edə bilər? Deməli, burada görürsüz paylaş düyməsi var. Nələr isə paylaşa bilər. Bu düyməni seçə bilər. Və yaxud digər Ayarlarda dərsliyi video lentə ala bilər. Digər şagirddə onu kimi. Digər şagirdin səhifəsindən keçirəm. Digər şagirdlər qız bəsi adı altında şagird görürsünüz ki əhəmi daddan şahiqit üzərində mənzəmətlər apara bilər, dərsənzaqlaşdıra bilər və ya xo video çəkiliş edə bilər. Bəs müəllim nə etsin ki, hansı qadağalar bu üçün ki, şahiqit bunları indi nə yetirər? Bilməsin. Müəllim səhifəsinə keçdim və iştirak edən hər bir şahiqin qarşısında görəcəksiniz ayarları var və üç düymə deyətdə 3 nöqtə deyir. 3 nöqtən sıxara, açılan pəncərədə aşağıdakı düyməni seçəcək. Ə, yəni ə, həmin şagirdi ə, iştirakçı etmək və onu dəyişirik. Artıq mən həm idən iştirakçı etdim və gördüz o iştirakçılar siyahısına gəldi, adı düşdü. Beləcə digər şagird də həmən qayta ilə iştirakçı edəcək və onun adı da gəldi, düşdü iştirakçılar siyasətnə. İndi mən şagird kimi daxil oluram və şagird kimi gəlin görək ki, həmin şagirdlər bir, bir neçə dəqiqə bundan əvvəl şagirdləri, digər şagirdləri siyaddan çıxara bilirdi və yaxud başqa ə əmrləri yerinə yetirə bilərdi. Gəlin görək artıq o qadağalar onlar üçün qoyuldu yoxsa yox. Artıq həm idan səhifəsindeyim. O qızbəxtinin mikrofonunu bağlamaq istəyir, bu alınmır. Onu dəstdən uzaqlaşdırmaq istəyir, bu alınmır. Və ya xod səhifəyə daxil olub nəyisə paylaşmaq istəyir, paylaşmır. Aktiv deyil bu üç düyməni seçir və burada video əlintə almaq istəyir dərsi. Bu da görgüsü burda, aktiv deyil ki, o edə bilmədi. Digər şagirdin səhifəsinə keçək. Gəlincə də digər şagird digər yoldaşlarının qarşısında hər hansı bir ə, belə deyək, əmrləri həyata keçirə bilmir. Ədəki ümumi dərsin gedişatına mane ola bilmir. Deməli, bu dərs zamanı qoyulan qadağalardır. Sizə belə bir sual yarana bilər ki, ə, sinifdə 25 şagird varsa, 25 şagirdi müəllim hər dəfə bir şagirdin qarşısına keçirib bu qadağaları qoyacaq, bu vaxt aparacaq. Bu dərsə müəyyən bir hissəsini, daha doğrusu, daha çox hissəsini aparacaq. Ə, bəs müəllim bunu əvvəlcədən ə, planlaya bilərmi? Əvvəlcədən bu qadağaları qoya bilərmi? Bəli. Ə, biz ə, indi davam edəcəyik ki, əvvəlcə dərsi planlayarkən şagirdlərə Hansı qadağalar qoyulacaq? Əvvəlcədən qoyulmuş qadağalar haqqında indi sizinlə danışacağam. Davam edirik. İndi biz sizinlə dərs zamanı deyil, dərsi planlayarkən, yəni dərs, dərsə başlamamışdan əvvəl şagidlərə qoyulmuş qadağalar haqqında danışacağam. Bunun üçün yenə mən komandaya daxil oluram. Mən komandaya dərsi əvvəlcədən planlayacam. Bunu istədiyim kanal üzərindən də qura bilərəm. Deyə Azərbaycan deyib və yaxud informatika dərsi və yaxud riyaziyyat dərsi üzərindən mən birbaşa zəng edə bilərəm və yaxud dərsi planlaya bilərəm. Mən ümumi kanalda bunu yerinə yetirəcəm və dərsi əvvəlcədən planlamaq üçün yenə həmin qayda ilə aşağıda Video kamera şərəsini görürsüz və üstünə gələndə üzərinə nə yazılır ki? Ə, dərsə başla. Və mən onu sıxdıqda ə, deməli açılmış bu pəncərədə mən dərsə birbaşa başlamayacam. Əvvəlcə də planla planlayacağam. Və seçdim. Artıq ə, başqa bir səhifə açıldı və mən dərsənin adını, mövzunun adını bura qeyd eləyə bilərəm. Mən tarix yazacağam və şagidləri bura bəvəf edəcəm. Kimlər iştirak edə biləcəklər? Mən süzül ki, şa ki şagidin adına qeyd eləyəcəm. Çünki onların səhifəsinə başqa brazillərdən mən daxil ola bilərəm. Ona görə ki şagidin adına qeyd elədim. Siz bütün şagidlərin adını qeyd edəcəksiniz. Və burada tarix elə 15 may tarixi qalacaq. Saat 3-ü, gecə 3-ü düzdə dərsə başlanmasını istəyirəm. Siz buradan Ə, dəyişə bilərsiz. Hətta dəqiqəni də burada dəyişə bilərsiniz. 3.30-a isə dərs bitəcək. Deməli, bizim dərsimizin müddəti 30 dəqiqədir. Və burada ə, mən ə, dərsi planlayarkən belə bir yer açılır və mən hətta burada kanalımı da qeyd edə bilərəm. Görəsən Azərbaycan dili yazmaq istədim, Azərbaycan dili gəldi və ya xarici dil yazmaq istəsəm xarici gələcək. Ancaq mən ümumi kanalda yazdığım üçün heç bir kanalı seçmədim və artıq mənim dərsim planlanıb, hazırdır və mən bunu göndərirəm. Deməli bizim dərsimiz saat 3-də tamamdə başlayacaq. Göndərdim və bu şagidlərin səhifəsinə bu gedib düşəcək. Bəs şagidlər səhifəyə girməmişdən qabaq dərs elə belədir. Hələ 7 dəqiqə dərsim başlamasına vaxt var. Və necə edim ki, şagidlər üçün bəzi qadağalar, yəni qalsın, yəni onlar mən icazə vermədən hər hansı bir əməlləri yerinə yetirə bilməsinlər. Həmen qurduğum dərsün üzərinə mən gəldikdə yenə pəncərə açılır. Bu zaman açılmış pəncərədə siz görürsüz ki, həmen bu dərsin ayarları deyək var və ona daxil olarkən başqa bir pəncərə, başqa bir səhifə açılacaq. Daha doğrusu, və burada baxıram, dərsimin adı var, saat neçədən neçəyə kim dərsi olacaq, kim təşkil edir dərsi, bunlar hamısı burada qeyd olunub. Və burada bir neçə əmrlər var ki, düymələr var ki, mən onları sıxmaqla şagidlərə qadağa qoyacağam. Deyək ki, bax görürsüz burada bunu da bağlaya bilərəm və əsas bizə lazım olan kim çıxış eləyəcək, kim iştirak edəcək. Mən burada bütün hamı düyməsini deyil, yalnız mən düyməsini sıxdım və bunu yadda saxladım. Yadda saxlanılır. Artıq bu yadda saxlanıldı deyə mən öz səhifəmə rahatlıqla qayıda bilərəm və Mən dərsə buradan birbaşa da qoşula bilərəm və ya saat 3-ü gözləyəcəm. 3 tamama ki və 3 tamamdə şagidlər hamısı dərsə hazır olsunlar. Biz dərsimizə başlayaq. Məllimə davam edəcək. Baxırıq müəllimin səhifəsində də var və şagidlərin səhifəsində də bu gəlib dərsə qoşula bilərlər buradan və digər şagirdin səhifəsində də bu var və müəllim artıq təyin etdiyi vaxtda dərsə daxil ola bilər və dərsə qoşulur. Digər şagidlər də həmin qaydada dərsə qoşula bilirlər. Nə cisim va kimi zaman olmasın. də hətta əyni boş olan kimi şagidlərə belə bir məlumat gedir. Onlar bir başa qoşulanlar. Bəs səsi və videonu bağlayım ki, bizə mane olmasın. Bu müəllimin səhifəsidir. Siz görürsüz ki, artıq müəllimə ehtiyac qalmadı ki, şagidləri dərs zamanı iştirakçı etsin, artıq hər iki şagid iştirakçı adına iştirakçısırasında adları var. Gəlin görək şagitlərdə necə olacaq bu. Həmidən səhifəsinə daxil olun və görürük ki, Həmidə bu dəstin da şagidin deməli ə, ona qarşı heç bir əməliyyat yerinə yetirə bilmir, hətta o görürsüz burada ə, nə isə göstərə bilmir və ya xod dərsi, ə, belə deyək, video çəkə bilmir. Digər şagidin səhifəsinə daxil olmaq bağ bahçədən bu qadaqalar qoymuşam deyə həm şagitlər onları yerdən götürə bilmir. Görürsüz? Yenə də ə, qız bəstədə şagit həm də adında şagit üzərinə heç bir əməliyyat onun səsinə bağlaya bilərdi, onun ə, səhifədən uzaqlaşdıra bilərdi. Bunu edə bilmir. Hətta ə, hər hansı bir ə, deməli ə, nə isə göstərə bilməyəcə və ya xod videonu çəkiliş etməyəcək ki. Bunlar da şagidlər tərəfindən görülən o ətdi dərnəmləyatlar da müəllimin dəstəkləşməsinə bəzən ə, mane, maliçilik törədirdi. Mən müəllimin səhifəsinə gəldim. Müəllim bu səhifədə deməli dərsi video rentə ala bilər. Bunu biz sizin onlayn dərsin təşkilində demə öyrənmişdik və yaxud müəllim nələr isə burada göstərə bilər. Mən yenə xatırlatmaq istəyirəm, poditsə düyməsini sıxacağıq. Ekranı, bu stol ekranı iş masasının üzərində hər hansı bir əməliyyatları göstərə bilər, vəyyə ki, vərəclənə dəcha bilər və ya slaydlar göstərə bilər və ya hər hansı bir video daxil olub göstərə bilər və ya o hazır PowerPoint proqramında hazırlanmış hazır ə, dərsləri nümayiş etdirə bilər və ya ləfə daxil ola bilər. Ləfə gəldi və hər hansı bir qələmi götürərək yaza bilər. Görürüz burada demək bizim videomuz yaddaşdan saxlanıb. Gəlin görək şagidlər bu ağ lövədən istifadə edə biləcəklər, yoxsa yox. Şagidlər Həmid adında şagid qələmi götürdü. Bəli, o istifadə elədi. Digər şagirdin səhifəsinə gedirik, onun adəleni götürərək istifadə edə biləcək. Deməli, bu qadağalar löyfə üçün deyil, löyfədə şagitlər hər hansı bir əməliyyatı belə də yazını yaza biləcəklər. Mənnə davam edirik. Biz dərsi bitirdik və həmin video zəf, yəni çəkilmiş dərs Hara gəlib yerləşir. Bu bizim deməli komandamızda, komandamızda biz harda dərs planlamışıqsa, o səhifəyə gəlib düşəcək. Həmin dərsin ora yerləşməsi biraz vaxt tələb edir. Ola bilər ki, bir neçə dəqiqəyə o dərs həmin dəs gəlib yerləşsin. Deməli bu müəllimin səhifəsidir, müəllimin səhifəsinə, komanda səhifəsinə yerləşdi. Hətta şagidlərin səhifələrində də bax bunlar bu video zəfiş göründü. Bəs necə edək ki bu video zəfiş silinsin? Ola bilsin bəzi müəllimlər istəyir ki hansı şagidlər gedərsə qoşulmayıb o bu dərsə baxsın, dərsə öyrənsin və yaxud müəllim istəmir ki bu video zəfiş yadda qalsın. Bunun üçün müəllim həmin deməli videonun qarşısında ə görürsüz ayarlarına daxil oluruq və burada belə bir pəncərə açılır. Pəncərədə bax bu düyməni sıxacağıq. açacağıq başqa səhifədə. Və həmin video burada görünür. Və müəllim bunu necə siləcək bu səhifədən? Bunu silmək üçün biz bura daxil olacağıq ki, bax müəllimin yerləşdiyi videolara baxacağıq. Yə, hal-hazırda mənim səhifəmdə bir dənə video var. Daha doğrusu bu səhifədə bir dənə video var və mən videonu mən seçdim. Qarşısında görürsüz ki, buna redaktə düyməsi var və ya başqa ayarlar var. Mən üç düyməni sıxacam və ümumiyyətlə bu videonu siləcəm. Deməli harda o görünür və bütün səhifələrdən həmin video silinəcək, yadda qalmayacaq. Gəlin səhifəmizə qayıdaq. Və biz e, videonun üzərinə sıxdıqda o videonu tapmaq çox çətin olacaq. Ümumiyyətlə tapılmayacaq. Video tapılmayacaq. Göründüyü kimi bax, axtarılır, ancaq video tapılmır. Və yaxud ayarlara keçdikdə mən yenə növbəti səhifədə videonu görmək istəsəm qeyd olacaq ki, həmin videonu tapmaq mümkün olmadı o qədər müəllimlər